Ali fesahat, Ali belagat, Ali keramet mevla. Evvelen mevamat-ı mehenneviye Fatimiye. Kadınlarla görüşte çıkıştan 21 sentyabr 2000. İslam Cumhuriyeti gazeti. Kadının kişinin lezzeti için vasıta olması sef inan. Kadın onun beyninde özüne karşı yaradılan sef düşünceden çıkmalıdır. Bu sef düşünce odur ki, kadın kişinin lezzet alması için bir vasıtadır. Bu, Gərbin istihlakçı medeniyetinin ve istismarçılığının bize mecburen sırdığı bir inan. Düzdür, bu inama tarihin sultanlarının ve zadeganlarının sarayları şərait yaratmıştır. Bu mənfur toxumu cəmiyyətlərin beyninə səpən ilk şəxslər onlar olmuşlar. Lakin Qərb onu öz zirvəsinə çatdırdı. Bu inamı beyinlərdən çıxarmaq lazımdır. Bu, bəlkə də qadının özünün beynindən, kişinin beynindən çıxan çətinliklə çıxacaq. Çünki hər ikisi sürətli təlqinlər nəticəsində bu inamı qəbul etmişlər. Qadın günü jurnalının xüsusi buraxılışı ilə müsahibədə 25 aprel 1981-ci il İslam Cümhuriyyəti qəzidi. Qadınların mədəni və ictimai məsələlərinin həllində qadınların iştirakının lazımlığı. İndi siz kadınlara demek istediğim budur ki, Allah'ın kadında yarattığı çok istedadların, ister kişiyle müşterek olan istedadların, bunlar daha çoktur. İster kadının özel istedadlarının aşkara çıkmasına ve kadının inkişaf etmesine çok geniş şerait yaranmıştır. Kadının bu şeraitte inkişafı birinci növbede nezarda tutulmuş məqamdır. İster bunun için, ister aile dahilinde her arvat münasibetlerini tənzim etmək üçün. Mənim fikrimcə, bu bizim ölkəmizdə qadın məsələsinin ən nöqsanlı sahəsidir. Yəni, əgər kimsə qadın məsələləri barədə tənqidi fikir yürütmək istəsə, ən çox bu sahəni önə çəkəcək. Mənim fikrimcə, ailə daxilində olan ər və arvat münasibətləri İslamın və Qur'anın nəzərdə tutduğu münasibətlər deyil. Sözsüz ki, bu çox amillərin nəticəsidir. Təkcə İrana da məxsus deyil. Bu məsələlər bəzi fərqlərlə təxminən dünyanın hər bir yerində mövcuddur. İstər bu sahədə inkişaf etmək, yəni işləmək və onu düzəltmək üçün, istər İslamın qadın barəsində və qadını dəyərləndirməsindəki baxışını aydınlaşdırmaq baxımından, yəni hansı amillər qadını ideal təkamülə çatdırır və ona dəyər bəxş edir. Bu oldu üç cəhət. Mədəni inkişaf və istedadların üzə çıxması cəhəti, ailə münasibətlərinin düzəldilməsi cəhəti, İslamın hüquqi, ictimai və digər baxımlardan qadın məsələləri sahəsindəki fikrini izah etmək cəhəti. Əgər bu yönümdə bir iş görmək lazımdırsa, sizin vasitənizlə görülməlidir. Mənim sözüm budur. Bu üç sahədə işləməli olan siz xanımlarsınız. Bizim ölkəmizdə bir fəsil olacaq. Bu fəsil başlanmışdır. Əlbəttə, hamı buna çalışmalıdır. Lakin siz xanımlar bu sahədə digərlərindən daha artıq çalışmalısınız. Düşüncə çalışması, iş çalışması. İndi bu xanımların dediyi işlər sahəsində yaxud Allahın lütfi ilə mövcud olan və bu iclasda da duyulan digər işlərdə. Xanımlar bu sahədə öncül olmalı və işləməlidirlər. Deməyi, tədqiqat aparmağı, təmasda olmağı, iştirak etməyi, müxtəlif ictimai məsələlərdə və problemlərdə görülməsi lazım olan digər işləri səy göstərilməlidir ki, bu səylərdə məlum nəticələr yaratsın. Əsla əsirgəməməlisiniz. Əgər bir ölkənin qadınları belə paklığa, mənəviyyata, incəliyə və düşüncə yüksəliyinə çata bilsələr, o məmləkətdə heç bir problem qalmayacaq. Yəni, qadın nəzərə çarpacaq dərəcədə kişiyə təsir qoyur. O, həm ərinə, həm övladlarına həlledici təsirlər qoya bilir. Buna görə, cəmiyyəti bərpa etmək, əslində, qadınları bərpa etməklə,
Bu da deyilən məsələlərlə mümkün olacaq. Qadınların rəhbərlə görüşündən 10 oktyabr 1998-ci il. Qadınların iman və elminin artması, İslam izzətinin yaşamasının təminatçısı. Bugün Allaha həmd olsun ki, İslam və bütün İslam fikirləri, o cümlədən qadına aid olan fikirlər dünyada parlayır. Ümid varıq, Allah Taala bizə uğur bəxş etsin və bu İslamı düzgün tanıtdıra bilək. Mən siz müsəlman və inqilabçı qadınlara tövsiyə edirəm ki, bacardığınız qədər və harada olsanız, öz İslam imanınızı və elminizi inkişaf elətdirin, dərinləşdirin və öz məlumatlarınızı günbəgün artırın. Bu, inşallah, İslamın daimi izzətinin qalması üçün təminatçı olacaqdır.